Hazırda paytaxtda 1107 avtobusda nağdsız ödəniş etmək mümkündür. Gündəlik 600 minə yaxın sərnişin nağdsız ödəniş sistemindən istifadə edir. Təkcə 2020-ci ildə Bakıda sərnişin daşıma ilə məşğul olan 478 avtobus nağdsız ödənişə keçib. Eyni zamanda kartlaşma yekunlaşdıqdan sonra həm telefon vasitəsilə Bakı kart balansını artırmaq, həm telefon vasitəsilə ödənişlər etmək və eyni zamanda telefonunda da siz artıq Bakı Nəqliyyat Agentliyinin tətbiq etməsi application vasitəsilə də sərnişinlərin gedəcəyi marşrutu və avtobusu real vaxt rejimində də görə biləcəklər. 2020-ci ildə Bakıda 301 avtobus dayanacağı təşkil edilib. Onlardan 100-ü pavilyondur. Gələcəkdə dayanacaqların günəş enerjisi ilə işıqlandırılması nəzərdə tutulur. Ümumilikdə 791 dayanacaq məntəqəsi təşkil olunub. Onlardan 415-i pavilyondur, 52%-dən çox. 1191 dayanacaq təmir edilmişdir və yaxşı vəziyyətdə saxlanması nəzarət olunur. Ümumi mövcud dayanacaqların 2109 dayanacaq var. Agentlik fəaliyyəti dövründə təxminən 40% yenilənmiş, qalan 60% isə tam təmir olunmuşdur. Üsal Kərimli bildirdi ki, Bakıda yaradılan avtobus zolaqları bütün paytaxtı əhatə edəcək. Təklif edilən 24 küçədə xüsusi zolaqların salınması 600 minə yaxın sərnişinə xidmət edəcək. Xüsusi zolaqların əsas məsələsi bu zolaqların zəncirvari bir-birinə bağlı olmasıdır. Və bəli, xüsusi zolaqlar olduğu zaman müəyyən küçələrdə müəyyən sıxlıqlar olacaq, qarşılaşacağıq. Çünki əhali buna öyrəşməlidir, necə ki, kartlaşma rejimində öyrəşməlidir. Xüsusi zolaqların verdiyi zəncirvari effekt bu günləri onu təmin edə bilməmişik. Çünki təklif olunan 24 zolaqdan sadəcə 10-u qəbul olunub. Məsələn, fakt, Atatürk prospekti üzrə xüsusi zolaq var, amma həmən xüsusi zolaq Ziya Bünyadov prospektinə keçiddə dayanır. Yəni Atatürk prospekti üzrə hərəkət edən avtobuslar həm intervalı, həm istismar sürəti optimallaşdırılsa da Ziya Bünyadov prospektinə çıxışda artıq bu optimallaşdırmadan və intervaldan söhbət gedə bilməz. Avtobus, yenə dediyim kimi, avtobus təyyarə deyil, avtobus yolla hərəkət edir. Vətəndaşlarımız və media nümayəndələrindən də bizə şikayətlər gəlir. Avtobus sayı qədər adam, avtobusları çox bıraxın. Bunun avtobus sayı ilə əlaqəsi yoxdur. Avtobusların hərəkəti yol vasitəsiləndir. Vüsal Kərimli qeyd etdi ki, avtobusların hərəkəti xüsusi zolaqlarla təmin olunmadıqca, həm avtobuslar arası intervalları tənzimləmək, həm də sərnişin məmnuniyyətini təmin etmək mümkün olmayacaq.